Medical Media təqdim edir. Sponsor: Günel adı Gözəlova, ixtisaslaşmış həkim kosmetoloq, Bompani məişət avadanlığı, mətbəx üçün hər şey. Gözəllik və sağlamlıqla bağlı təzadlı bir dövrdə yaşayırıq. Sağlam və gözəl olmaq üçün bəzi insanlar təbiəti seçirlər, bəzi insanlar isə tibbin müasir texnologiyasını seçirlər. Hər bir halda sizlərə buradan yalnız sağlamlıq ötürmək istəyirik. Xoş gördük hər birinizi. Salam Həyat efirdədir. Bugün tibbin çox maraqlı bir sahəsi osteopatiya haqqında danışırıq. Kainatın bütün enerjisi daşlarda toplanır. Bizim studiyamızda pasiyentimiz var. Dizlərində ağrı var. Osteopatiya работает вместе с натуропатией. Təbiətlə birlikdə vəhdət təşkil edərək yaşamaqdan danışmaq istəyərdim. Düzgün diaqnozda düzgün müalicə deməkdir. Tibbin bir çox sahələri var. Hər biri də əlbəttə ki, xəstələrə şəfa vermək üçündür. Xəstələr şəfa tapsınlar, ağrı acılardan uzaq olsunlar və əlbəttə ki, xoşbəxtçiliyin ən böyük rəmzi sağlamlıqdır. Bugün tibbin çox maraqlı bir sahəsi osteopatiya haqqında danışırıq. Bu haqda daha ətraflı danışmaq üçün osteopatiya nə elmidir? Bu elm hansı tibbin sahələrində istifadə olunur? Bu elmlə, bu müalicə növü ilə hansı xəstəlikləri müalicə edə bilərik? Bu haqda danışmaq üçün studiyamızdan, İsraildən qonağımız var. İsrailin İOMA Tibbi Osteopatiya Assosiasiyasının vitse-prezidenti, həkim osteopat naturopat doktor Aleksandr Konsipolski. Eyni zamanda doktor osteopat AHU adına reabilitasiya və manual onurğa terapiya mərkəzinin baş həkimi AHU xanım Musayeva. Ahu xanım, xoş gəlmişsiniz. Teşekkürler, çok sağ olun. Ahu xanım, çok güzel bir konferansınız oldu. Konferansınız osteopatiya ve Qarabağ xalq təbabətinin müalicə metodlarına həsr olunmuşdu. İstərdim ki, bu konferans haqqında deyərsiniz. Nələr haqqında danışdınız, hansı məlumatlar haqqında və mütləq əlbəttə ki, qonaq həkimimiz də işləyəcək. Osteopatiya və Qarabağ xalq təbabəti elə bir elmdir ki, yəni Qarabağ xalq təbabəti metodikası ilə osteopatiya bir girişdir. Bura əsas çaydaşları, yəni özlərini, yəni bütün dünya məlumdur ki, kainatın bütün enerjisi daşlarda toplanır. Çaydaşları müxtəlif səthli, müxtəlif ölçülü və bitki tikanları və məlhəmlərdən ibarət hazırladığımız məhsullarla əsas metod Qarabağ xalq təbabəti dediyim bu metoddur. Çox gözəldir, adı belə gözəldir. Adı belə ürəyimizi isidir, adı belə üzümüzdə bir sevinç yaradır. Mən istərdim ki, qonağımızı da eşidək. Да, во-первых, хочу поблагодарить за приглашение господина Мусаева и доктора Хумусаева за приглашение в Азербайджан. Я очень много слышал о Баку, в этом прекрасном городе, и очень рад, наконец, оказаться здесь. Остеопатия – это конвенциональная медицина. Остеопатия развивается сегодня во всем мире. И вчера была проведена конференция, где мы очень много об этом говорили. Есть страны, где остеопатия – это врачебная специальность, такие как Соединенные Штаты Америки и Россия. Есть, где остеопатия – это 5 лет обучения, это тоже медицинская специальность отдельная, где обучаются остеопатии 5 лет. В остеопатии есть два сегодня таких приоритетных направления. Это, во-первых, доказательная медицина, о чем мы вчера и говорили очень подробно. И второй – междисциплинарный подход. То есть взаимодействие остеопатии со стоматологами, взаимодействие остеопатии с педиатрами, гинекологами, неврологами, косметологами. Остеопат работает совместно с этими специальностями, помогая людям при разных заболеваниях, при разных проблемах. Остеопатия работает вместе с натуропатией. Сейчас мы ведем два проекта совместных Азербайджана и Израиля.
вместе с доктором Мусаевой. Первый проект – это развитие остеопатии, второй проект – это развитие натуральных препаратов Карабаха. Эти два проекта, о которых мы и говорили на вчерашней конференции, в свете именно доказательной медицины и в свете междисциплинарного подхода. Доктор Александр Консаповский, хош келмисез. Азербайджана, мен düşünürəm ki, sizin gəlişiniz və dərin bilgiləriniz, dərin bilikləriniz Azərbaycanda nəzərdə tutduğumuz osteopatiya məktəbinin yaranması üçün böyük bir şərait yaradacaq. Çünki osteopatiya, belə deyim, əllərin və yaradanın birgə işidir və əllər hiss elədiyini yaradan yönləndirir. Və ümumiyyətlə, əlin, qəlbin, beynin birlikdə və yaradanın yönləndirilməsiylə görülən bir işdir. Və bugün nə gözəl ki, dünyaca məşhur olan osteopat Aleksandr Konsapovski təşrif buyurdu bizim klinikamıza, bizim və bizim üçün çox böyük bir şərəfdir. Və güman eləyirəm ki, və ümid eləyirəm ki, bizim gələcəkdə gözəl bir proyektlərimiz olacaq. Osteopat Dr. Ahu adına Rehabilitasiya Manual Onurğa Terapiya Mərkəzində də qazilərə aid çox gözəl bir aksiyalar keçirdirlər. Mən istərdim ki, bu aksiyalar haqqında da ətraflı siz bir məlumat verərsiniz, Ahu hanım. Təşəkkür edirəm. Ümumiyyətlə, yəni qazilər, öncə demək istəyirəm, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Belə bir qənaətə gəldim ki, qazilərimizi də diqqətsiz qoymayaq. Doktor Aleksandr onları müayinə etdi, öz dəyərli fikirlərini dedi və dediyim kimi, bu iş əllərin iş olduğuna görə burada daha çox əlin mexanikasından istifadə olunur və daha düzgün diaqnozun qoyulması üçün şərait yaranır. Və bugün biz bunu etdik. Çox gözəl və düşünürəm ki, ən düzgün etmişsiniz. Təşəkkür edirəm mən də öz adımdan belə deyim. Doktor, bizi diqqətlə izləyənlər düşünürlər ki, bu yeni bir müalicə üsuludur. Elədirmi? Mən bildiyim ki, elə deyir. Bu artıq özünü kliniki sübut olunmuş bir müalicə növüdür, tibbin bir sahəsidir. İstərdim siz bu haqda bir məlumat verəsiniz. Недавно мы отмечали 140 лет остеопатии. Впервые остеопатия появилась в Соединенных Штатах Америки. Ее ввел доктор Стил, он был врачом-хирургом. Он организовал первую клинику остеопатии, стал говорить о методиках остеопатии, принципах остеопатии. У него были ученики, которые дальше стали развивать остеопатию в мире. Он открыл первую школу остеопатии, где преподавал врачам остеопатию. Его ученики уже понесли остеопатию в мир. Впервые Министерством здравоохранения в Соединенных Штатах остеопатия была признана где-то примерно 70 лет назад. И остеопатия в мире развивается в двух направлениях. Ну, они, в принципе, это одно направление. Но есть остеопатия, где остеопаты только врачи, это Америка и Россия. Есть остеопатия, как отдельная специальность медицинская развивается, 5 лет обучения. После этого человек становится остеопатом. Ауханым, мен истердим ки, сиз тарих хаккында даншасыныз. Бурда Карабах халк тәбабәт хаккында даншылыкса, бун тарихы ары гедир. Дәлем. Baxın, bizim üçün əsas məsələ də elə ən incə məsələnin biri buradadır. Qarabağ xalq təbabətinin, Qarabağ xalq təbabətinin tarixi 6 əsr öncə, bundan əvvəl Qarabağın özündə və mənim hansı ki, özümün mənsub olduğum nəsil tərəfindən bu işlər həyata keçirilib. Və əlbəttə ki, nəyin ki, mənim və bundan başqa insanlar var ki, bəlkə bunların da hamısının kökləri ora bağlanır. Və bugün həmin dərmanları, hansı ki mənim bibim, Güllü ana, hər il onun adı ilə çiçək yığmağa gedirik. O çiçək yığmında, indi inşallah ki, bu Qarabağın çiçəkləri olar, yığılan çiçəklərdən hazırladığımız və tərkibini təkmilləşdirib bugünkü gündə istifadə etdiyimiz məhsullar osteopatiya və Qarabağ xalq təbabətində ikisi birlikdə bir metodika kimi istifadə olunur və çox gözəl uğurlar əldə edirik. Və bu, məsələ burada bizim tarixi, deməli, tibbi irsin geriyə dönüşür. Bu üsul ilə hansı xəstəlikləri şəfa verə bilərik, müalicə edə bilərik? Bu haqda daha ətraflı müalicə rubrikamızda buyurun, keçək. Hər bir xanım gözəl və zərifdir. Biz istəsək də, istəməsək də illər öz izini simamıza yansıdır.
gözəlliyi vurğulamaq, zövq və peşəkarlıq tələb edir. Günel Adgözəlova fərdiliyi qoruyarkən gözəllik yaradır. Haqqında və hansı xəstəliklərdə istifadə olunur? İstərdim bu haqda daha ətraflı məlumat verəsiniz. Остеопатия, как мы уже и говорили, лечит соматическую дисфункцию. Если говорить не медицинским, более простым языком, остеопатия занимается лечением разных заболеваний. Это начиная от детских проблем, такие как родовые травмы, их последствия, это задержка развития, задержка речевого развития, психомоторного развития. Это аутично-подобные состояния, это ДЦП, это травмы, это сколиозы, кифозы. Это другие проблемы позвоночника. Это то, что касается детей. То, что касается взрослых, мы занимаемся, мы работаем вместе с неврологами, занимаемся лечением головокружений и головных болей. Мы работаем вместе со стоматологами, потому что нарушение, постуральное нарушение, то есть положение тела влияет на положение зубочелюстной системы. И сегодня хорошие стоматологические клиники обязательно работают вместе с остеопатом, потому что очень важно, если есть неправильное положение стопы или неправильное положение таза, это все будет отражаться на зубочелюстной системе. И невозможно правильно построить зубочелюстную систему без вмешательства остеопата. Сегодня мы работаем с теми же заболеваниями позвоночника, боль в позвоночнике, болевые симптомы в суставах, с артритами, с другими заболеваниями костно-мышечной системы, с нарушениями в мышцах, с нарушением функции мышц. Сегодня мы работаем, если говорить об одной из частей остеопатии, такие как висцеральная остеопатия, то есть работа с внутренними органами. Это заболевание желудочно-кишечного тракта, нарушение перистальтики. Нарушение перистальтики – это нарушение функции кишечника. Мы с этими заболеваниями работаем. Мы работаем с женскими проблемами, активно сотрудничаем с гинекологами и работаем с проблемами нарушения менструального цикла, бесплодием определенного характера. Но все это мы работаем в междисциплинарном подходе вместе с представителями тех специальностей, о которых я говорил. Также это заболевания синуситы, гаймориты, аллергические заболевания. Частые простуды, это касается и детей, и взрослых. С этими вещами мы тоже работаем. Остеопат работает полностью со всем организмом. То есть у остеопатии нет разделения, то есть мы работаем там с определенными заболеваниями, а с этими не работаем. Но у остеопатии тоже есть свои показания и противопоказания. Как мы уже говорили, остеопат – это врач. Как и любой врач, мы направляем на МРТ, на КТ, на рентгеновские снимки, на обследование мышечной системы, на обследование энцефалограммы мы делаем, электромиографию. Мы делаем очень много обследований, такие же точно, как любой другой врач. Если нас что-то интересует, мы посылаем на обследование, на те же, что посылает любой другой врач, на ультразвуковое исследование, то, что нам необходимо для конкретного пациента. А поскольку к остеопату приходят с очень большим спектром заболеваний, то, соответственно, и очень большой спектр обследований, который необходим остеопату для помощи, для лечения пациента. В нашем студиямызда пациентimiz var, size müraciət edibdi. Sizdən şəfa tapmaq istəyir, düşünürəm ki, qəbul edə bilərik. Rəna xanım Məmmədova, diagnostika rubrikamıza keçək və müayinə edək. Əziz izləyicilərimiz, bugün yenə müalicə haqqında danışırıq. Xoş gəlmişsiniz. Doktora müraciət etmək istəyirsiniz. Buyurun, eşidirik sizi, şikayətlərinizdir. Mən dizlərimdə ağrı var, bir də bu qolumda yıxılmışam, ondan sonra belə ağrılar yaranıbdır. Tez-tez hava dəyişəndə belə çox ağrıyır. Прежде всего, мы обследуем пациента лёжа, просим пациента снять обувь и лечь сюда, головой в эту сторону. Прежде всего мы просим человека лечь ровно пациента. Для этого мы просим его согнуть ноги в коленях. Сгибайте, второй тоже. Таз поднимайте вверх, опускайте вниз и быстро выпрямляйте ноги.
одновременно обе ноги. Еще раз. Первое, что мы всегда смотрим, это положение тела. Мы смотрим длину ног. Я вам могу показать здесь, на этом, очень хорошо это понятно, что если у нас есть неправильное положение постуры, смещение здесь ведет к смещению здесь, ведет к смещению здесь. Поэтому для нас очень важно правильное постуральное положение тела. Здесь данного пациента мы видим, что у нее разница в ногах. У нее одна нога короче другой. Но это не потому, что у нее ноги разные. Ноги у нее одинаковые. Aziz izleyicilerimiz, her defa soruşursunuz, başla elin ne alaqası, başla ayağın ne alaqası. Görürsünüz, həkim de burada deyir ki, onlar hamısı bir vəhdət təşkil edir. Hamısı bir-birinə əlaqəlidir. То есть мы видим, что у нее разные ноги, мы видим, что у нее разный наклон ноги. Это говорит о том, что у нее есть смещение таза. Раз у нее есть смещение таза, но у нее будет проблема в поясничном отделе позвоночника, у нее будет проблема в НЧС, в височно-нижнечелюстном суставе. И мы здесь можем показать, что человек просим открыть рот, и мы видим неправильное движение челюсти. Следующий момент, который мы делаем, мы исследуем краниальную систему. Как мы с вами говорили, кости черепа подвижны. Между каждой косточкой черепа есть сустав, который как коллагеновая ткань. И в зависимости от движения спинномозговой жидкости и оболочек, есть движение костей черепа. И это движение мы можем исследовать тоже руками. Допустим, как пример, движение теменных костей происходит таким образом. Естественно, мы исследуем все положение, все кости. Мы исследуем затылочную кость, сфеноидальную кость, теменную кость, то есть все кости, их правильная подвижность. Мы смотрим правильная подвижность, правильное движение костей, и мы смотрим, нет ли напряжения в движении костей. Все это можно пропальпировать, и, естественно, любого остеопата учат это пальпировать. Следующий момент, который мы смотрим, это висцеральная остеопатия. Мы смотрим положение и состояние внутренних органов. Мы пальпируем это. Естественно, чем сильнее мы надавливаем, а давление очень небольшое, тем глубже мы можем пропальпировать. Мы смотрим их подвижность, мы смотрим их плотность. Также мы смотрим диафрагму, естественно, и в остеопатии мышечные сплетения, которые мы тоже называем диафрагмами. Утрак вазиетте нэя бахырых, доктор? Мы можем продолжить наше исследование, поскольку наша пациентка жаловалась на боль в плечевом суставе. Мы можем попросить ее поднять руку там, где болит, ту руку, которая болит, и можем посмотреть, как в статике мы смотрим положение сустава, мы смотрим положение мышц, связок, фасций, так и в динамическом, в движении мы это делаем. Поднимите руку, то же самое мы смотрим в движении. Также мы можем посмотреть некоторые вещи, что для остеопата, допустим, когда мы работаем со стоматологией, нам важна подвижность нижней челюсти, нам важны краниальные вещи черепа. И когда человек лежит, у нас ступня, таз не включены. Мы смотрим в чистом виде краниально, мы смотрим в чистом виде нижнюю челюсть. Когда человек садится, мы включаем таз. И тогда мы то же самое делаем, мы просим человека открыть рот, и смотрим движение челюсти. Мы просим человека закрыть рот, а еще раз открыть рот, высунуть язык. И мы видим смещение языка. Теперь то же самое. Мы можем попросить человека сделать стоя. Мы просим человека встать. И здесь мы уже включаем ступню. Есть проблема ступни, и здесь необходимо сделать процедуру не только на всем теле, но и обязательно работать со ступней. И это влияет на краниальные вещи, это влияет на работу стоматолога, на работу нижней челюсти. И здесь необходимо, помимо работы ступней, сделать нормальные стельки. И мы четко это видим. Вот здесь просто мы показываем диагностически, как в остеопатии мы диагностируем. Лежа, когда мы отключаем таз для диагностики краниальных вещей, для диагностики нижней челюсти, сидя, когда таз начинает у нас работать, нагрузка на него приходит, и мы опять можем проверять нижнюю челюсть, можем проверять краниальную вещь, и стоя, когда включается, и ступня. Это очень важно при работе патологий краниальных, это важно при стоматологических вещах, это важно и для висцеральных вещей.
Мы здесь показываем только примеры, небольшие примеры диагностики. Поэтому здесь необходим комплексный подход, здесь необходима работа и остеопата, и натуропатия необходима, чтобы восстановить человека, дать возможность нормально функционировать краниально. Большое спасибо за приглашение, за возможность показать людям, что такое остеопатия. Biz ise devam edirik, çünkü biz naturopatiya hakkında danışırıq. Bu ne haqdadır? Neye kömək edə bilir? Bizi izləməyə devam edin. Bugün Qarabağ Xalq Təbabəti haqqında danışırıq və studiyamızda doktor osteopat, AHU adına Rehabilitasiya Manual Onurğa Terapiya Mərkəzi çox gözəl bir bizə masa hazırlayıbdı və bu mərkəzin yeni bir heyəti də studiyamızdadır. Mən istərdim təqdim edəm həkim oftalmoloq, həyat koçu Doktor Səidə xanım Abdullayeva. Səidə xanım, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Burada Qarabağın məhsulunun xam malı var, burada Azərbaycanın məhsulları var və burada ən əsası bir məhsulu sizə təqdim edəcəm, kəlbəcərin balı var burada. Onda doğrudan da min bir dərdin dərmanıdır. Dərmanı var. Yəni, bu bal ona görə sevindiricidir ki, ilk məhsuldur kəlbəcərin və bundan başqa 6 əsr bundan əvvəl mənim yəni mənsub olduğum nəsillərin istifadə etdikləri dərman maddələrini, dərman məhsullarını, əlbəttə ki, onların bir sirli tərəfi var. Onları biraz daha təkmilləşdirib bugünkü gündə mən bu studiyaya gətirmişəm və təqdim etməkdə də məqsədim ondan ibarətdir ki, mən 25 illik təcrübəmdə bu natural məhsullardan istifadə edirəm. Və bunlarda gördüyünüz kimi arı məhsulları var, burada neft məhsulları var, burada kosmetik məhsullar var, burada oynaq xəstəliklərinin məhsulları var, sonra burada vəramundan hazırlanan məhsullar var ki, virus əleyhinə istifadə olunur, burada yəni çiçək çayları var, düzgün yığılmış. Mən bu barədə daha bir qədər danışmaq üçün Səidə xanıma fikirlərimi yönəldirəm. Mən ümumilikdə insanın təbiətdə olmasından, insanın təbiətdən gəlməsinə və təbiətlə birlikdə vəhdət təşkil edərək yaşamaqdan danışmaq istəyərdim. Hər kəsin də çox stresin içində yaşayır. Yəni 21-ci əsrimiz çoxlu depressiyalar, yəni bu artıq bu statistikada elm göstərdi ki, depressiyalar və insanın gündəlik həyatının stresini atmaq qabiliyyəti azalmışdır insanın. Çünki biz təbiətdən qopmuş bir hal. İndi bizim missiyamızda, bizim klinik olaraq, biz birlikdə həkimlər olaraq bizim missiyalarımızdan biri də odur ki, biz insanın təbiətin çağırışına cavab verək, belə deyərdim. Və bu çox gözəl bir missiyadır ki, biz bunu Qarabağın təbabəti ilə, Qarabağın tibbi irsinin qorunması ilə o niyyətini birlikdə ortaya qoyaraq və biz ümumiyyətcə bir missiya olaraq bütün həkimlərimizi buna çağırmaq istəyərdik ki, bu doktor bizim kollegamız, doktor Konsopolski də bu haqda danışdı ki, insanın bədəni orqanlara bölünərək müalicə oluna bilməz. Biz ümumi, mən həm həkim kimi, həm yaşam koçu kimi, yəni bugün psixologiyada deyir bunu, artıq bunu elm də ispat eləyir ki, biz bir bədəni bütöv bir canlı kimi müalicə eləməliyik. Bizim bugünkü təqdim elədiyimiz məhsullara gəldikcə, bunlar hamısı, Axu xanım təsdiqlədiyi kimi, bunlar hamısı təbiətdən təbii olan bizim məhsullarımızdır. Azərbaycanın gözəl sərvətlərindəndir hər birisi. Bəli, bəli. Və siz orada görəcəksiniz, pətək formasında siz orada gördüyünüz məsələn şamlardır. Onlar əsl mumdan hazırlanmışdır. Heç bir qatqısı olmayan bir şamlardır. Əllə tökülür. Dünyanın təcrübəsində bu istər dizayn olsun, istər şamların hazırlanmasında olsun. Bəli, çox təşəkkür edirik sizə. Əllə tökülmək deyilən bir prosedur var. Yəni o maşınla yox. Bəli, bəli, bu əsl bədir. Bəs biz ora efir yağları belə əlavə eləmirik. O təbii bir şamdır. Sponsor Günel Adı Gözəlova, ixtisaslaşmış həkim kosmetoloq, Bompani Məişət Avadanlığı, mətbəx üçün hər şey. Biz insanın, bir daha deyirəm, insanın təbiətə olan, təbiətin çağırışına cavab vermək, mən belə deyərdim. Və bizim bu məhsulların içində bir dənə də rəmzi məhsulumuz var, hansı da ki, mən vurgulamaq istəyərdim. Lida xanım, siz də bəyək məndən soruşdunuz onu. Bəli, mənə çox maraqlı gəldi ki, burada biz Azərbaycan sərvəti dedik, çox maraqlıdır, amma bu stridiyanı gördüm, dəniz məhsuludur.
Lida xanım, vuruladığınız kimi bu stridiyədir. Stridiyələr dənizdə olur adətən və yaxud ümmanda, okeanda olur. Siz gördüyünüz hal-hazırda göstərilən stridiyə qabı, təbii ki, orqanik, yəni bizim bütün məhsullar orqanik məhsullardır. Gördüyünüz o stridiyə qabıdır. O istifadə olunandan sonra onun üzərində biz şəkillər vururuq, əllə işləyirik, onu boyuyuruq. Boyayandan sonra o deməli, o mum ora tökülür və şam formasını alır. Bu, rəmzi bir məna bir daşıyır. Mən bunu da vurğulamaq istəyirəm. Rəmzi nədir? Bəli, onun rəmzi bizim gözəl qonağımız Dr. Konsopolski burada bizlə bugün iştirak eləyir, öz armağanını verir bizə. Bizim bilirsiniz ki, İsraillə Azərbaycanın gözəl dostluğu var. Bu gözəl möhkəm bir bağdır. Bizim missiyadan biri də ki, bu dostluğun daha çox daha peşəkarcasına və dostluğun bu bağların bərk edilməsidir. Onun rəmzi hətta olaraq bütün sahələrdə olduğu kimi elm sahəsində tamam, də bağlı. Tamamilə doğrudur. Elm və insanlara şəfa vermək missiyası ilə birlikdə və bu dostluğun rəmzinin də biri bizim ikinci layihəmiz doktor bundan öncə vurğulamışdı. Bizim ikinci layihəmiz, birinci layihəmiz seminar da osteopatiyanın Azərbaycanda inkişafıdır. İkinci layihəmiz bizim birlikdə ortaya bir məhsul qoyma. Hansı ki, İsrailin Ölü Dənizini, siz bilirsiniz ki, dünyanın hər yerində məşhur olan Ölü Dənizinin məhsulları ilə Qarabağın təbabətinin məhsulları, bax, bu təbii da məhsullar birlikdə gəlməsidir. Və o stridiyə dənizə işarə olaraq bugün o bir rəmzi bəli göstərir ki, bizim yəni dəniz məhsulumuzla, bizim torpaqdan, havadan, arılarımızdan gələn gözəl bir məhsulun birlikdə birləşməsi ilə məhsulun yaratmamızdır. Bizim niyyətlərimizdən biri də Azərbaycanın gözəl mədəniyyəti, mətbəxi, gözəl quşələri və əlavə olaraq biz istəyirik ki, niyyətimiz belədir ki, Azərbaycan hətta tibbi turizmin mərkəzinə dönsün. Çünki Qarabağın şəfalı nəinki təbiəti, nəinki insanları, nəinki mədəniyyəti, həm də bu şəfalı, bu gözəl məhsulları var ki, biz onları, bizim elmi, yenə də biz bunu vurğulamalıyıq ki, elm ilə təbiətin vəhdəti təşkil eləyərək biz bunu bizim turistlərimizə təklif eləyə bilərik. Niyyətimiz çox gözəldir. Mən düşünürəm ki, çox uğurlu bir başlanğıcdır. Hər birimizə şərəf və qürur bugün. O oldu ki, 30 ildən sonra Qarabağdan, doğma diyarımızdan Naz Nemətlər studiyamıza gəldi. Qarabağın balını gördük. Düşünürəm ki, hər kəs onu dadmalıdır. Hər kəs şərəflə bunu istifadə etməlidir. Və gözəl bu bir başlanğıcdır. Hər kəs istifadə edib şəfa tapsın. Salam Həyat Verilişin laboratoriya rubrikasındayıq və bugün patomorfoloji müayinə haqqında danışırıq. Bu nədir? Götürülən hər bir toxuma mütləq laborator şəklində patomorfoloji müayinədən keçirilməlidir ki, toxumanı aşkar etmək üçün ki, hansı xəstəliyə aiddir. Bunun düzgünlüyünə düzgün diaqnoz asılıdır. Düzgün diaqnoz da düzgün müalicə deməkdir. Və bu haqda daha ətraflı həkim patomorfoloq Şahin doktor Osmanov danışıb. Baku City Hospital'dan çox maraqlı bir sücretimiz var. Buyurub izləyə bilərsiniz. Hörmətli izləyicilər, patoloji laboratoriya Baku City Hospital'da artıq 3-cü ildir ki, fəaliyyət göstərir. Ümumiyyətcə, patoloji laboratoriya nə iş görür? Orqanizmdə gələn bütün patoloji dəyişiklərin mikroskopik diaqnostikası patoloji laboratoriyada izlənilir. Belə ki, şiş xəstəliklərində və yaxud iltihabı xəstəliklərdə hər hansı mövcud dəyişikliklərin mikroskopik mənzərəsi patoloji laboratoriyada qeydə alınır, diaqnoz alanda ifadə olunur. Bizim laboratoriya əsasən ən çox şiş xəstəlikləri diaqnoz qoyulur. Bir çox hallarda isə mədə varsan, qaraciyərin iltihabı xəstəlikləri diaqnozu üçün analizlər göndərilir, müayinələr göndərilir və biz də ona diaqnoz qoyuruq. Laboratoriyaya gələn material əvvəlcə fiksasiya olunur. Fiksasiya halında xüsusi soyuducuda saxlanılır. Yığılır və günün ikinci yarısı fiksasiya uğramış material deməli, xüsusi soyuducu şkafın altında kəsilir. Kəsilir və xüsusi konteynerlə yığılaraq toxuma təqibi cihazında bir sutka ərzində toxumalar avtomatik olaraq təqibə məruz qalır və toxumanın tərkibinə parafin daxil olur. Ondan sonra parafinləşmiş
toxumaları biz boya otağına, kəsilmə otağına, boya otağına veririk. Ancaq bir şey də əlavə edim, xüsusi bir cihazımız var. Bu cihaz təcili müayinə cihazıdır. Cihaz imkan verir ki, 20 dəqiqə ərzində biz cərrahlara, klinik həkimlərə toxumanın bəd xassəli və ya xoş xassəli olmasını deyək. İkinci, cərrahi kəsilərdə şiş hüceyrələrinin mövcudluğu haqqında məlumat verək və bu da onlar üçün çox dəyərli bir informasiyadır. Toxumaların təqib cihazından parafinləşmiş tikələr boyama otağına verilir və burada toxumalar parafin qəliblərə keçərək əkilmə prosesinə məruz qalır. Yəni bunu elmi adı əkilmə deyil, amma əslində insanlar bunu əkilmə, tikələrin əkilməsi kimi qəbul edirlər. Parafin qəlibə girmiş toxumalar xüsusi mikroton vasitəsilə kəsilir. Kəsik çox nazikdir, 7 mikrometr qalınlığındadır. Kəsilir və şüşələrə köçürülür. Kəsiklər 7 mikron nazikliyində kəsilər, şüşə üzərinə köçürülür bu qaydada. Şüşə üzərinə köçürüləndən sonra termostata veririk bunu, termostatı quruyur. Daha sonra termostatdan çıxarılır və deparafinasiya məruz qalır və xüsusi boyalarla rənglənir. Rənglənmiş şüşələr isə sonunda biz mikroskopla baxırıq. Bu qayda da elə bir rənglənmiş şüşələr və mikroskopda baxış lazım olur. Birdən ehtiyac olanda diaqnoz çətindir. Tutaq ki, xərçənglə daha başqa bir bədxassəli şişi biz bir-birindən ayıranmırıq. O zaman immun histo kimyəvi müayinə deyilən bir müayinə üsulundan istifadə edirik. Onun reaktivləri buradadır. Əslində, reaktiv çoxdur. Hardasa bir 120 çeşiddə bizim reaktivlərimiz var. Bunlar xüsusi bahalı reaktivlərdir. Onların istehsalı Almanya, Avropa istehsalı və Amerika Birləşmiş Ştatlarının istehsalıdır. Bunlarla differensial diaqnoz qoymağa çalışırıq. Bu zamanda şüşənin üzərində olan kəsiklərə bu reaktivlər yer edilir və boya alınır. Alınmış boya isə mikroskopda dəyərləndirilir. Bir müayinə üsulumuz da var, bu immun histo kimya müayinədir. Çox dəyərli müayinədir. Şişlərin bir-birindən ayrılmasını, onların bəd və ya xoş olmasını bizə söyləyir. Bəd xassəli şişlərin, həm də xoş xassəli şişlərin genezini müəyyən edir ki, bu da bir proqnostik amildir. Dinlədiyiniz üçün çox sağ olun. Təbiətə nə qədər də yaxın olmaq istəsək də, bəzən bu alınmır. Amma istədiyimiz effekti kosmetoloji prosedurlardan ala bilərik. Bu haqda daha ətraflı danışmaq üçün Kepra Estetik və Anti-Age Klinikanın həkimi, ultrasəs üzrə mütəxəssis doktor Yelusov İvan Mixailoviçi dəvət etmişik. Doktor, xoş gəlmişsiniz. Çox sağ olun. Siz də sağ olun. Doktor, bugün çox maraqlı mövzu haqqında danışırıq. Ultrasəs müayinəsi haqqında. Artıq səhiyyə, artıq tibbə, ultrasəs müayinəsinin və ultrasəsin effektivliyi mövcuddur. Hər kəs bunu bilir. Ultrasəsi biz hər müayinə üçün istifadə edirik, müalicə üçün istifadə edirik, cərrahi müdaxilələrdə istifadə edirik. Çox maraqlıdır ki, ultrasəs kosmetologiyada özünü necə tapıbdır və hansı vacib bir rolü var? Действительно, ультразвук достаточно широко и давно используется в медицине, но касаемо косметологии, его предназначение до сих пор вызывает очень много споров и недопониманий. В частности, очень широко ультразвук используется для локализации введенных либо биополимерных материалов, либо композитных материалов на основе гиалуроновой кислоты. Чаще всего в мягких тканях лица, но также и в других областях. Это могут быть зона декольте, молочные железы и ягодичные области. Доктор, клиникада ən çox hansı patologiyalarla qarşılaşırsınız? Azərbaycanda ən çox görülən hansı patologiyalardır ki, burada ultrasəs müayinəsi köməkdir? В первую очередь, это исследование мягких тканей лица. Это дефекты, полученные после неправильно, некачественно оказанных косметологических услуг. Ну и в том числе это могут быть
осложнения, которые в принципе возможны и при правильном проведении, ну, в силу индивидуальных особенностей подкожно-жировой клетчатки у определенных лиц, ну и введением на определенную глубину. То есть это и миграция филлера, это фрагментация, это может быть и воспалительные реакции. Достаточно множество представленных. Doktor, mən düzmü anladım. Burada söhbət keyfiyyətsiz biopolimerlər haqqında gedir. Keyfiyyətsiz hər hansı bir orqanizma, hər hansı bir üzümüzün yumşaq toxumalarına vurulan preparat haqqında gedir. Yoxsa öncədən aparılan müayinələr kifayət deyil? В первую очередь, да, и это некачественное проведение медицинских процедур, которые в ряде случаев проводятся специалистами, не врачами. То есть это в лучшем случае могут быть в медицинских салонах проведенные средним медицинским персоналом. Это медсестры, фельдшеры, которые прошли курсы косметологии. Но самое опасное – это когда данные процедуры проводятся лицами, не имеющими медицинского образования вообще. В идеале это должны быть врачи, врачи, которые имеют высшее медицинское образование, дерматокосметологи со специализацией для проведения данных процедур. Во вторую очередь это могут быть аналоги, дешевые аналоги хороших качественных материалов. Это может быть тот же самый биополимерный гель, который сейчас во многих странах, в том числе и в Российской Федерации, он запрещен к применению ввиду очень тяжелых осложнений, в том числе и отсроченных. То есть в течение первых двух лет это действительно может быть абсолютно нормальное поведение филлера либо введенного препарата, но отсроченные в течение 5-7 лет они не заставляют себя долго ждать. В отличие от других групп препаратов композитных, либо на основе гиалуроновой кислоты, после биополимерного геля в данную область ничего вводить нельзя, потому что непрогнозируемая может быть реакция со стороны организма, поэтому в данном случае его применение крайне опасно. Doktor, çox maraqlı və düzgün məlumat verirsiniz ki, öncədən düzgün pasiyenti marifləndirmək lazımdır. Ona hər hansı öncədən deyilmiş bir prosedurlar etmək lazımdır. İstədiyi prosedur haqqında informasiya vermək lazımdır. Sonra əlbəttə ki, bunu edəndən sonra uzun bir müddət müşahidə, həkim tərəfində müşahidə aparılasıdır. Həkim nəzarəti altında olmalıdır. İstərdim ki, siz bizim izləyicilərimizə deyərsiniz, düzgün qəbul və bu prosedurlar necə icra olunur? В первую очередь мы должны понимать общее состояние организма и как минимум перед проведением любой косметологической процедуры мы должны как минимум сдать общий анализ крови, биохимический анализ крови и как минимум пройти действительно общий УЗИ, чтобы понимать состояние внутренних органов. То есть таким образом мы понимаем, какой фон у пациента, какие есть сопутствующие заболевания и в каком случае ему эта процедура показана, либо относительно противопоказана и требует коррекции основного состояния перед проведением процедуры. Доктор, düşünürəm ki, buyurub keçə bilərik, prosedura başlaya bilərik. Buyurun. Bugün çox maraqlıdır, çünki biz ultrasəs müayinəsini kosmetologiyada necə istifadə edirik, necə bizə kömək edir, nəyi aşkarlaya bilərik? Bu haqda daha ətraflı danışmaq üçün studiyada qonağımız var. Ultrasəs üzrə mütəxəssis doktor Yelusov İvan Mixailoviç və bizim qonşu kanallarda çox tanınmış aparıcımız Ayan xanım Yusifova. Ayan xanım, xoş gəlmişsiniz. Təşəkkür edirik. Çox sağ olun dəvətinizə görə. Çox maraqlı bir prosedur olacağını əminəm. İlk dəfə keçəcəm. Buyurun, baxaq. Doktor, nəyə baxırıq və müayinəmiz nə ilə başlayır? Как правило, перед проведением любой косметологической процедуры нужно пройти минимальный скрининг, то есть общий анализ крови, биохимический анализ крови с исследованием печеночных ферментов и глюкозы и минимальное скрининговое исследование брюшной полости и почек, чтобы выявить какие-то скрытые патологии либо вялотекущие хронические процессы. Ну и в дальнейшем уже можно приступать к проведению при отсутствии противопоказаний самих непосредственно косметологических процедур. Düzdür, Allah bizi yaradıb sağlam şəkildə, amma zaman zaman dodaq dolğusumu deyim, botoksumu deyim, dodaq ətrafı gellərdən mi istifadə edək? Bunlar hamısından zamanında, bugün də mən artıq 36 yaşım var, istifadə etmişəm və məmnun da qaldığım prosedurlardır. Amma bugün həm veriş gidişatında da gördüm ki, bu prosedurları əslində həyata keçirdəndə ultrasəs müayinəsindən mütləq şəkildə istifadə etmək lazımdır. Öncə və sonra lazımdır ki, bunun doğru düzgün olmağını aşkar etmək üçün. Buyurun, doktor, başlaya bilərsiniz prosedur. Что
Что в данной ситуации мы видим? Мы видим недавно введенный филлер, который отражается у нас в виде ограниченного скопления в верхней части носогубной складки, в виде достаточно ограниченного скопления и равномерное распределение филлера, которое видим в центральной области, которая не обладает какими-то патологическими изменениями. То есть в данном случае мы видим хорошо проведенную косметологическую процедуру, что в данной ситуации говорит о том, что это был качественный препарат и достаточно правильно введенный на определенную глубину. Почему мы используем в косметологии в первую очередь ультразвук? После проведения процедуры мы можем убедиться, правильно ли была проведена эта медицинская процедура, на определенную глубину, которую нужно, введен ли был препарат, и есть или нет зоны отека либо воспаления. В данном случае все спокойно, все хорошо. УЗИ adeten diğer nahiyelerimizi yoklamak için gelir. Hakikaten de bu dolgularda, botokslarda rahat şekilde sonra, evvel ve sonra ben bunu etmemiştim, ettim. Ayhan Hanım, bu prosedürler, kosmetoloji prosedürler hekim tarafından icra olunursa önceden bunlar hamısı aparılır. Ama her hansı bir kurs geçip həkim olmayan insan tərəfində aparılırsa, əlbəttə ki, bunlar olmayacaq öncədir. Bu qənaətə gəlir ki, hər şeyin necə ki, yaxşısına qaçırıq, həkimin də ən peşəkarına qaçmaq lazımdır. Спасибо вам огромное. Так, давайте мы посмотрим верхний край губы. Позвольте, это немножко уберу. И мы сейчас вот с этого угла. В данном случае мы исследуем область верхней губы и ее латеральный край. И также видим равномерное распределение филлера без участков фиброза и отека. Тоже говорит о достаточно хорошем качестве препарата и правильном месте введения с правильной дозировкой. В каком случае мы еще используем ультразвуковую диагностику в косметологии, это уже при лечении патологии. То есть это в случае гиперкоррекции, когда женщина недовольна, например, полученной формой и хочет немножко подкорректировать форму с использованием, например, лонгидазы. Замечательный препарат, который уменьшает воздействие гиалуроновой кислоты, уменьшая, частично ее рассасывая. Чем в данной ситуации может быть полезна ультразвуковая диагностика? Мы не вслепую действуем и адресно доставляем уже в те зоны, которые непосредственно интересуют женщину. Таким образом мы уменьшаем воздействие самого препарата и уменьшаем его дозу. Nə yaxşı ki, Ayhan xanımda hər şey çox professional tərəfindən icra olunubdur və heç bir patologiyanı biz görmədik. Amma patologiya olan zaman siz müşahidə edirsiniz bunu ultrasəs müayinəsində. Xanımlar özlərində onu necə hiss edə bilərlər? В первую очередь мы должны обратить внимание на симметрию. Симметрию носогубных складок, симметрию уголков рта, то есть при появлении малейшей деформации это уже может говорить о том, что есть давление на нервы. Что, в свою очередь, может также говорить о неправильном введении. Почему здесь очень важно использовать ультразвуковую диагностику в оценке уже непосредственного введения препарата, на какую глубину он был введен и чего нам в данном случае ожидать. Помимо всего прочего, важно понимать, что существуют запретные зоны для введения, и все врачи, косметологи об этом прекрасно знают. Почему, еще раз повторюсь, необходимо и крайне важно делать данные процедуры у медицинских работников, имеющих высшее медицинское образование. Müayinəmiz bitdi, çox gözəl nəticə ilə bitdi, heç bir patologiya bilmədik, amma ultrasəsin kosmetologiyada nə üçün olmağını artıq bildik. Bunu istifadə etmək lazımdır, bunu daha da çox inkişaf etdirmək lazımdır. Çünki doktor necə vurğuladı ki, dəri altı pi toxumanı belə ölçmək üçün istifadə olunur kosmetologiyada, bu da çox vacibdir və belə bir profesionala sadəcə təşəkkür etmək qalır. Doktor, təşəkkür edirəm. Çox sağ olun ki, gəlmişdiniz. Çox sağ olun ki, hamımızı marifləndirdiniz. Hər kəs bildi ki, artıq kosmetoloji prosedurlardan öncə, gözəlləşmədən öncə mütləq sağlamlıq müayinəsi, check-up müayinəsi aparmaq lazımdır. Спасибо большое за приглашение. От себя хочу добавить, не забывайте про диагностику, она действительно спасает множество жизней. И касаемо косметологических процедур, выбирайте хорошие клиники, выбирайте хороших докторов. Всего вам хорошего. Teşekkür ederim. Çok haklısınız. Ayhan Hanım,
Teşekkür ederim. Ben de öz növbəmdə herkese teşekkür ederim. Dəvətiniz için geldim. Mənim için de çok uğurlu ve yeni bir prosedur oldu. Uzi aparatını hamımız bilirik. Uzi muayenesine gedirdik. Mesela üçün, üz baxımında belə qıraqdan sadə eyni dərəcədə çox mürəkkəb olan prosedurları yaxından izləmək, görmək, müayinə olmaq həqiqətən də lazımdır. Çünki bizim ilk görünən yerimiz üzümüzdür, simamızdır. Onun da qeydinə sağlam şəkildə, düzgün şəkildə və professional həkimlərin sayəsində diqqətdə saxlamalıyıq. Təbiətə güvənin, təbiətə etibar edin. Özünüzü tanıyın, özünüzə güvənin. Amma hər hansı bir patologiya varsa, yalnız həkimlərə güvənin. Onlar həftənin 7 günü, günün 24 saatı sizin qulluğunuzdadırlar. Sizin sağlamlığınızın qulluğundadırlar. Bugünlük bu qədər. Hər birinizi gələn həftə sağlam və gözəl görmək ümidiylə. Sponsor: Günel adı Gözəlova, ixtisaslaşmış həkim kosmetoloq, Bompuni Məişət Avadanlığı, mətbəx üçün hər şey.